Real Televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Rusiyanın paytaxtı Moskvada Kremldə keçiriləcək üç tərəfli görüşdə iştirak etmək üçün artıq Moskvadadır və paytaxtın Vnukovo 2 hava limanında Azərbaycan Respublikasının prezidentini Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudenko və digər rəsmi şəxslər qarşılayıb və qeyd edim ki, bugün Moskvada, Kremldə Rusiya Federasiyasının prezidenti Vladimir Putin, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanın iştirakı ilə üç tərəfli görüş keçiriləcək və görüş çərçivəsində 2020-ci il noyabr ayının 9-unda imzalanmış üç tərəfli müqavilə müzakirə olunacaq. Bundan əlavə görüşdə hərbi əməliyyatlar nəticəsində zərər çəkmiş rayonların əhalisinə yardım, blokadaların qaldırılması və iqtisadi, ticari və nəqliyyat əlaqələrinin inkişafı da diqqət mərkəzində olacaq. Onu da xatırladım ki, artıq Ermənistanın baş naziri Nikol Paşinyan da Moskvadadır və qeyd edim ki, dünən bu görüşlə əlaqədar Rusiya Federasiyasının prezidenti Vladimir Putin ölkənin Xarici İşlər Naziri, Müdafiə Naziri və Təhlükəsizlik Şurasının rəhbərlərinin də iştirakı ilə bu görüşlə bağlı iclas keçirib və Dağlıq Qarabağ probleminin nizamlanmasını müzakirə edib. Bundan əlavə dünən Fransanın prezidenti Emmanuel Macron da Vladimir Putinə zəng edərək bugün keçiriləcək görüşlə bağlı ətraflı fikir mübadiləsi aparılıb. Bundan əlavə onu da xatırlatmaq istərdim ki, Ermənistan müxalifəti Ermənistanın baş naziri Nikol Paşinyanın Moskvaya gəlməsinə qarşı çıxıb, onun hava limanına getməsinin qarşısını almaq istəyiblər, amma buna nail ola bilməyiblər. Bundan əlavə isə bugün paytaxt Moskvada yerləşən Ermənistan səfirliyi isə hüquq mühafizə orqanları tərəfindən mühasirəyə götürülüb sanki, çünki təhlükəsizliyi təmin etmək məqsədi ilə. Və qeyd edim ki, görüşün sonunda mətbuat üçün yazılı şəkildə məlumat da veriləcək və görüşün nəticələri, hansı məsələlər müzakirə olundu və nə əldə edildi. Bununla bağlı ətraflı məlumat əldə etmək üçün real izləyin. Bu saat olan məlumatlarımız bu qədər. Görüş barədə daha ətraflı məlumat verəcəyik.